Xüsusi qayğıya ehtiyacı olan uşaqların cəmiyyətə inteqrasiyası üçün görülən işlər. Bu layihələr ölkənin bütün regionlarını əhatə edib və burdan yüz minlərlə insanlar faydalanan olubdur. İnklüziv təhsilin əhəmiyyəti. Müəllimlər təyin olunur, şagirdlərlə evlərdə tədrisi təşkil edirlər. Sağlamlıq imkanları məhdud az yaşlıların neçə faizi təhsilə cəlb olunub? Xüsusi qayğıya ehtiyacı olan şagirdlərin digər həmyaşıdları ilə birgə təhsilinə valideynlərin münasibəti necədir? Onların peşə yönümlü ixtisaslara yiyələnməsi üçün hansı imkanlar var? 29 aprel saat 19:30-da ARB Günəşdə.